Qarşıda ölüm və şəhadətdən başqa bir şey yoxdur. Kim ayrılmaq istəyirsə, buyursun. Biz heç kəsə məcburiyyət qoymuruq. Bu çıxışdan sonra bəzi insanlar geri döndü. Amma sədaqətli səhabələr imamla birgə yollarına davam etdilər. İmam Hüseyin əleyhissalam Küfəyə yaxınlaşdıqca, Übeydullah İbn Ziyad tərəfindən ona qarşı ciddi hərbi tədbirlər görülürdü. O, Küfənin yollarını nəzarət altına almış, imamın Küfəyə daxil olmasına imkan verməmək üçün əskərlər göndərmişdi. Bu məqsədlə Hür İbn Yezid Riyahi adlı bir sərkərdə 1000 nəfərlik qoşunla imamın qarşısını kəsməyə göndərildi. Bu hadisə Zülhəsm məntəqəsində baş verdi. Hür İmam Hüseynin karvanını mühasirəyə aldı. O, Yezidin əmri ilə imamın Küfəyə daxil olmasının qarşısını almaq üçün göndərilmişdi. Amma maraqlıdır ki, o ilk andan etibarən İmam Hüseynə hörmətlə yanaşdı və onun qarşısında kobud davranmadı. İmam Hüseyin əleyhissalam Hür və onun əskərlərinə aşağıdakı məzmunda bir nitq söylədi. Ey insanlar! Sizə qədər mənə Küfədən məktublar gəldi. Yazdınız ki, bizim imamımız yoxdur. Sən gəl, sənə beyyət eləyək. Mən də bu məktublara əsasən yola çıxdım. İndi əgər fikrinizi dəyişmişsinizsə və mənə beyyət eləməyəcəksinizsə, mən geri qaydaram. İmam Küfəyə getmək istəmədiyini, ya geri dönmək, ya da başqa bir diyara getmək istədiyini söyləsə də, Hür buna razı olmadı. Lakin o da istəmirdi ki, İmam Küfəyə getsin. Nəhayət iki tərəf arasında razılıq əldə olundu ki, başqa bir istiqamətə, Küfə və Şam yolundan kənar bir yerə getsinlər. Yolda hər gün Hür, İmam Hüseynin insani, əxlaqi və ilahi davranışlarını görür, onu müşahidə eləyir və daxilən dəyişməyə başlayır. O anlayır ki, bu şəxsiyyətin qarşısında durmaq zülm və cəhalətdir.